Biz müharibənin yeni fazasına daxil olmuşuq. Qış həm cəfpədə, həm də cəfpədən uzaq ərazilərdə texnikaların istifadəsini çətinləşdirir. Biz artıq Yaxın Şərqdəki fəciəyə görə qlobal cəmiyyətin fokusunun dəyişdiyini də görə bilirik. Bu faktor sadəcə körlər bu faktı dana bilər. Biz isə adekvat insanlarıq. Onu da başa düşürük ki, geniş miqyaslı diqqət qazanmaq üçün də savaşmalıyıq. İnsanların buradakı vəziyyəti unutmasına icazə verə bilmərik. Buradakı müharibə 2-ci Dünya müharibəsindən sonra ən böyük savaştır. Müttəfiqlərimizin diqqəti səpələnmiş olarsa, hansı çətinliklərin ola biləcəyini başa düşürük. Ona görə bir parça diqqət üçün savaşıram.